Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Qara Qarayevdə dəyərli izləyicilər, düz Ailə Şadlıq Sarayının yaxınlığında. Mənzərəyə baxın. Çox super yerdədir dəyərli izləyicilər. 9 mərtəbəli binanın 7-ci mərtəbəsində bir otaqlı. Qiyməti də çox münasibdir. Dövlət kombisinə qədər var dəyərli izləyicilər. Evimiz bir otaqdan ibarətdir. Bu evimizin belə mətbəx hissəsi də görürsüz. Qapıdan girişdə dəyərli izləyicilər, belə balaca xurmanı bir kalyoru. Burada evimizin sanitar sanuzel qovşağı yerləşir. Dəyərli müştərilər, evimizin təmirə ehtiyacı var. Amma qiymət də çox münasibdir. Həqiqətən yerinə görə bu evimizin bir otağıdır. Yəni al rahat ver kirayə, ən azı bir 500-550 manata vermək mümkündür. Dəyərli izləyicilər, evimizin qiyməti 107 min manatdır. İnşallah reallıq olsa qiymətdə razılaşmaq mümkündür. Allah xeyir versin.